Gəncədə koronavirusla bağlı risk qrupuna daxil olan ahıl və kimsəsiz vətəndaşlara Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Gəncə Şəhər İcra Hakimiyyətinin birgə təşəbbüsü ilə ərzaq yardımı göstərilib. Məqsəd risk qrupuna daxil olan vətəndaşların evdə qalmalarına nail olmaq və beləliklə onları mümkün olduğu qədər virusa qarşı qorumaqdır. Bunun üçün ahıl vətəndaşlara içərisində gündəlik istifadə olunan ərzaq məhsulları və tibbi lavazimatlar qoyulan yardım bağlamaları çatdırılıb. Karantin müddətini mən hamı kimi rəayət edirəm, həmişə evdəyəm. Apteka, bir də marketə gedib gəlirəm. Saat 12-dən 3 arası. Sizdən dönə-dönə razıyam, özdə ki, devlətin qoyduğu qanuna da rəayət edirəm. Həmişə də rəayət olunacaq. Çox sağ olun, zəhmət çəkmişsiniz. Çölə çıxmıram, bir aydır. Gözüm görmür mənim. Bir gözümə yerli dibli görmür. Bir gözümdə 5% görür. Yəni çölə çıxmıram mən. Mənim qızımı da sağ olsun. Qızım baxırma. Gəncənin Nizami və Kəpəz rayonları üzrə həyata keçirilən aksiyada sovqatın vətəndaşlara çatdırılmasında həmişə olduğu kimi Yeni Azərbaycan Partiyasının Gəncə Şəhər Təşkilatının fəal gəncləri yaxından iştirak ediblər. Qeyd olunan ərazilərdə yaşayan ahıl və xüsusi qayğıya ehtiyacı olan vətəndaşlara yardımın çatdırılması ilə yanaşı, onların səhhətləri və qayğıları ilə də yaxından maraqlanıblar. Hökumətim də Allah ömür versin. Sağ olay. Verib dolanırıq. Sağ ol, sağ ol. Allah can sağlığı versin. Sağ ol, Allah heç bir yerdən. Bir de Allah umudum göydə Allah'a yeridə sizə. Sağ ol. Allah kömək olsun, can sağlığı versin. Allah hökumətim, Allah prezidentimizin canını sağ eləsin. Sağ ol, sağ ol. Nə ehtiyacınız olsa əlaqə saxlayın, istənilən köməklik olunacaq sizə Allahın köməkliyi ilə. Bu da verilir ki, siz bu xəstə ilə bağlı bayra çıxmayasınız, evdə qalasınız. Devlətiniz tərəfindən. Heç bir bayra hərət etmir. Ay, sağ ol, el olmaz. Bir yalnız ölümə çörək alıram, məsələn bir siqaret alıram, məsələn gedib gəlirəm. Allah kömək olsun. Yardımlar xüsusi karantin rejimi başa çatana dək mütəmadi olaraq həyata keçiriləcək.